Ölkə ərazisində tətbiq olunmuş xüsusi karantin rejimi ilə əlaqədar reydlər keçirilir. Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə Tovuz rayonunda da reydlər təşkil olunub. Vətəndaşlar tərəfindən sanitar gigiyena qaydalarına əməl olunması ciddi nəzarətdə saxlanılır. Virusa yoluxaraq ev şəraitində müalicə olunan şəxslərin yaşayış yerlərini tərk etməsi halları müşahidə edilməyir. Həmçinin vətəndaşlarla tövsiyə xarakterli söhbətlər aparılıb. Bildirilib ki, karantin qaydalarını pozaraq yaşayış yerini tərk edən koronavirus diaqnozlu şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılacaq. Tovuz rayon ərazisində koronavirusla bağlı evdə müalicə alan şəxslərin mütəmadi olaraq yoxlanılır. Onların barəsində hər gün rapor şəklində təqdim olunur. Evlərdən çölə çıxmamaqları barədə onlara mütəmadi olaraq deyilir və telefon vasitəsilə də əlaqə saxlanılır. Vətəndaşlardan da xahiş olunur, özünüzü gözləyin. Maskadan istifadə edin, evdən çölə çıxmayın. Karantin müddətiniz bitənə qədər. Koronavirusun qarşısının alınması məqsədi ilə təşkil olunmuş reydlər mütəmadi olaraq keçiriləcək. Məqsəd isə infeksiyanın yayılmasını minimuma endirməkdir.